30 illik tarixi ədalətsizlik, işğal edilən torpaq uğrunda aparılan əzimkar mübarizə, bu illərdə bizə qarşı ərazi iddiasında olan düşmənçilik mövqeyində duran Ermənistanı bilirdik. Amma sən demə, Azərbaycan illər ərzində bir cəbhədə iki düşmənlə mübarizə aparırmış. Biri görünən, digər isə qonşu dediyimiz İran. Son zamanlar baş verən hadisələr əslində İranın açıq-aşkar bizə qarşı olan düşmənçiliyini sübut etdi. İran bir tərəfdən müsəlman və qonşu ölkə olduğunu söyləsə də, təəssüf ki, Azərbaycana qarşı qeyri-səmimi davranır və Azərbaycanın zəifləməsi Ermənistan qarşısında məğlub olması üçün kifayət qədər cəhd göstərir. Təbii ki, bunun səbəblərini anlamaq mümkündür, çünki bir tərəfdən mühafizəkar, o din pərdəsi altında pərdələnib, hətta öz əhalisinə zülm edən bir ölkə dayanır. Qarşı tərəfdə isə sekulyar, dünyəvi və demokratik bir inkişaf yolu tutan bir dövlət var və təbii ki, İranın burada qısqanclıq keçirməsi, narahat olmasının səbəblər var. Çünki sabah İran əhalisi də Azərbaycan kimi bir ölkədə yaşamaq, onlar kimi olmaq istəyirlər. Bu isə İranın mövcud rejiminin çöküşü deməkdir. Yəni bu baxımdan həmişə belə deyək ki, Azərbaycana qarşı əks təbliğat aparıb, Azərbaycanın inkişafını gözdən salmağa çalışıb. Məsələn, digər bir tərəfidir ki, İranda yaşayan əhalinin 30 milyondan yuxarı bizim soydaşlarımızdır, Azərbaycanlılardır və Azərbaycan prezidentinin elan etməsi ki, bütün dünya Azərbaycanlılarının problemi bizim problemimizdir. Təbii ki, bu İranın mövcud rejimində yenə də narahatlıq yaradır ki, sabah orada olan Azərbaycanlılar da bizim Şimali Azərbaycan Respublikasında olduğu kimi öz müstəqilliklərini istəyə bilərlər, elan edə bilərlər və bununla da İranda müəyyən problemlərə yol açmış olarlar. Amma bu gün Xoyda baş verən zəlzələ, onun fonunda oradakı Azərbaycanlıların qışın soyuğunda çöldə qalması, evi dağılmış insanlara yardımların göstərilməməsi, hətta Türkiyədən, Azərbaycandan göndərilən yardımın da geri qaytarması onu göstərir ki, İran rejimi ağıllı, dünyəvi, insanpərvər bir yol tutmaq fikrində deyil. Bunlar ancaq təhdid, yalançılıq, yalan təbliğat aparmaqla, bax, öz işlərini örtbastır etmək istəyirlər. Bunun üçün də onlar mediadan da istifadə edirlər. Cəmilə Nəsirqızı, Elgiz Abdurrahmanov, Dünya TV.